Ağdamdan narkotik maddələrin satışı ilə məşğul olan şəxs tutulub. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotik maddələrin saxlanması və satışı ilə məşğul olan məcburi köçkün saxlanılıb. Rayonun Əhmədavar kəndindən məcburi köçkün düşən, hazırda Baharlı 2 qəsəbəsində yaşayan Nazim Zeynalovun evinə baxış keçirən zaman onun yataq otağından 5,144 qram həşiş qətranı, o cümlədən evinin həyətindən narkotik maddə olan heroin aşkar edilib. Ağdam rayon polis şöbəsinin keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Əhmədavar kənd sakini Zeynalov Nazim Zeynalovun yaşadığı Ağdam rayonu 2-ci Baharlı qəsəbəsi 545 nömrəli evə keçirilmiş baxış zamanı yaşadığı evdən ümumi çəkisi 5,144 qram olan narkotik vasitə həşiş qətranı, evin həyətindən isə həşiş qətranı aşkar edilərək götürülmüşdür. Nazim Zeynalovun qanunsuz olaraq şəxsi istehlak miqdarının artıq miqdarda narkotik vasitə saxlanması faktına görə toplanmış material üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə cinayət işi başlanmış, şübhəli şəxs qismində tərəfindən tutulmuşdur. Polis Nazim Zeynalovun avtomobilinə baxış keçirən zaman idman tapancası da aşkar edib. Yerli polis şöbəsində Cinayət Məcəlləsinin 234.1 maddəsi ilə iş başlanılıb, istintaq aparılır. Akşin Nemətli, Şamxal Cəlloğlu, Dünya TV.